Şəkidə Aqrar İnnovasiya Mərkəzi aqrar sahədə innovasiyaların təbliği və təşviqi məqsədi ilə innovasiya festivalı keçirib. Tədbirdə 100-dən çox fermer iştirak edib. Şəki Dayaq məntəqəsində keçirilən sərgidə heyvandarlıq sahəsində yem problemlərinin həlli məqsədi ilə yaşıl yem konteyneri, avadanlığın maral alfa, amarant, kinoa bitkilərinin həmçinin aqrodron və aqrorobotların təqdimatı keçirilib. Tədbir iştirakçılarına təqdim olunan avadanlıqlar və bitkilər haqqında geniş məlumat verilib. Bu vasitələrin üstünlüyü və keyfiyyəti fermerlərə ətraflı izah olunub. Qeyd olunub ki, Aqrar İnnovasiya Mərkəzinin növbəti innovativ təqdimatı Füzuli rayonunda keçiriləcək. Bu tədbirdə 150-dən çox bizim kənd təsərrüfatı məhsul istehsalçıları iştirak edir. Bugün Aqrar İnnovasiya Mərkəzinin qarşısında duran başlıca vəzifələr ilk növbədə ölkədə kənd təsərrüfatının innovativ əsaslarla inkişaf etdirilməsi və eyni zamanda bu kənd təsərrüfatı məhsul istehsalçılarının bu innovasiyalardan əl çatanlığının təmin olunmasıdır. Dahi Azərbaycan mütəfəkkiri və şairi